Salam dostlar, bugün sizə almada rast gəlinən qırmızı meyvə gənəsi haqqında danışacağım. Deməli, meyvə ağaclarına ciddi ziyan vuran hörümçək gənələr ailəsinə aid bir zərərvericidir bu. Əsasən alma, armud, gavalı, şaftalı və ərik kimi digər meyvə ağaclarında rast gəlinir. Xüsusiyyətləri qırmızı rəngdə olur. Şəklini yerləşdirəcəm ekrana. Zərərləri yarpaqların alt səthində yaşayıb bitki şirəsinin soyulmaqla məşğuldur. Yarpaqlarda xloroz, saralma və vaxtından əvvəl tökülmə yaradır. Fotosintezi zəifləyir, məhsuldarlıq azalır. Gənələr tez-tez çoxalır, mövsümdə bir neçə nəsil verə bilər. Mübarizə tədbirləri, məsələn, payızda düşmüş yarpaqların toplanması və məhv edilməsi, ağacların düzgün budanması və tacların havalandırılması təmin olunmalıdır. Bağlarda alaq otları təmizlənməlidir. Gənələrə qarşı dərman sorunsuz nə vurmaq olar? Akarisidlər vurmaq olar. Məsələn, abamektin, həm dərman satan yerlərdən maraqlana bilərsiniz. Qışlama mərhələsində, məsələn, ağaclarda yarpaq töküləndən sonra göydaş vura bilərsiniz ki, məhv olsunlar deyə. Yumurtalar qırmızı rəngdə olur, saplı olur. Hal-hazırda mikroskop altında sizə daha yaxından göstərəcəm. Mikroskop altında sizə göstərməyə çalışacağım. Gördüyünüz kimi qırmızı şəkildə saplaqlı yumurtalardır.